Akşamınız xeyir olsun. Azad Azərbaycanın xəbərlər xidməti Firdevs işini davam etdirir. Ölkəmizə rəsmi səfərə gələn Almanya Prezidenti Bayram Begayın rəsmi qarşılama mərasimi olub. Rəsmi qarşılama mərasimindən sonra dövlət başçıları arasında təkbətək, daha sonra isə geniş tərkibdə görüş keçirilib. Dövlət başçıları mətbuata bəyanatlarla çıxış ediblər. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Albaniya Prezidentinin şərəfinə Fəxri Qaroğlu dəstəsi düzülüb. Prezident İlham Əliyev Albaniya Prezidenti Bayram Begayı qarşılayıb. Qaroğlu Farağat. Fəxri Qaroğlu dəstəsinin rəisi Albaniya Prezidentinə raport verir. Cənab Albaniya Respublikasının Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaroğlu düzülür. Qaroğlu rəisi Polkovnik Leytenant Quliyev. Prezident Bayram Begay Azərbaycan əskərlərini salamlayıb. Salam Azgar. Albaniya və Azərbaycan dövlət himnləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Albaniya prezidentinə, Albaniya nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olunub. Fəxri Qaroğlu dəstəsi hərbi marşın sədaları altında dövlət başçılarının qarşısından keçir. Prezident İlham Əliyevin Albaniya Prezidenti Bayram Begay ilə təkbətək görüşündən sonra geniş tərkibdə görüş keçirilib. Prezident İlham Əliyev bildirib ki, biz çox sıx dostluq münasibətləri qurmuşuq və ölkələrimiz arasında yüksək səviyyədə siyasi dialoqun olduqca yaxşı dinamikası var. Bu, ölkələrimiz arasında əlaqələrin möhkəmləndirilməsi baxımından mühüm amildir. Əməkdaşlığın əsasını təşkil edən mühüm amil enerji sahəsinin inkişafı məsələləridir deyən dövlət başçısı vurğulayıb ki, nümayəndə heyətlərinin iştirakı ilə bu görüşdə də bu müzakirə davam edəcək. Albaniya Prezidenti Bayram Begay qeyd edib ki, görüşlərimizin intensivliyi iki ölkə arasında qardaşlıq ruhuna əsaslanan dostluq və əməkdaşlıq əlaqələrini gücləndirməklə bağlı sadiqliyimizi və birgə iradəmizi bir daha təsdiq edir. Son illərdə bu əməkdaşlıq həm siyasi, həm də iqtisadi sahədə dinamik şəkildə inkişaf edib. Sonra Prezident İlham Əliyev və Albaniya Prezidenti Bayram Begay mətbuata bəyanatlarla çıxış edib. Prezident İlham Əliyev bildirib ki, səfər ölkələrimiz arasında sıx iki tərəfli münasibətləri gücləndirəcək. Dövlət başçısı Azərbaycanın olmadığı təşkilatlarda ölkəmizi dəstəklədiyinə görə Albaniyaya minnətdarlığını ifadə edib. O vaxt Frankofoniya təşkilatının üzv dövlətlərindən biri yekun sənədə bir bəndi əlavə etmək və qəbul etdirməyə cəhd göstərdi. Bu, anti-Azərbaycan mahiyyəti olan bəndidir. Albaniya həmin bəndi bloklayan ölkə oldu. Həmin addım dostluğun, eləcə də ölkələrin ərazi bütövlüyü və suverenliyi kimi beynəlxalq hüququn əsas prinsiplərinə qəti sadiqliyin təzahürü oldu. Hətta Azərbaycan özünü müdafiə etmək fürsətinə malik olmadığı təşkilatlarda belə bizim Albaniya kimi qardaş ölkəmiz var və o bu dəstəyi verdi. Buna görə biz çox minnətdarıq. Bugün ölkələrimiz arasında gələcək siyasi münasibətləri, beynəlxalq təşkilatlarda birgə fəaliyyətimizi müzakirə etdik. Eyni zamanda birmənalı olaraq gündəliyimizdə duran ticari, iqtisadi məsələləri, sərmayə imkanlarını nəzərdən keçirdik. Mən bir daha vurğuladım ki, Azərbaycan sərmayədarları Albaniyada istər turizm, istər kənd təsərrüfatı və ya hər hansı digər sahədə sərmayə layihələrini ciddi araşdırmağa hazırdılar. Hesab edirəm ki, gələn aylarda bizim bu haqda daha çox məlumatımız olacaq və həmçinin münasibətlərimizdə yeni səhifə açılacaq. Bu vaxta qədər əməkdaşlığımızın əsas meyarı enerji sektoruna aid olub deyən Prezident İlham Əliyev bildirib ki, həmin əməkdaşlıq nəinki ölkələrimiz, o cümlədən böyük sayda digər ölkələr, xüsusən də Cənub Qaz Dəhlizinin hissəsi olan TAP üçün əhəmiyyətlidir. Həmin boru kəməri Albaniyanın ərazisindən keçir. Hazırda o, enerji təhlükəsizliyinin mənbəyidir. Azərbaycan və Avropa İttifaqının qaz təchizatı sahəsində fəal işini, eləcə də Avropa İttifaqı ilə Azərbaycan arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlıq sənədini nəzərə alsaq, bütün bunlar təbii ki, ölkələrimiz arasında sıx əməkdaşlıq üçün mühüm meyarlardır. Çünki bir çox Avropa ölkələri üçün enerji təhlükəsizliyi həmçinin Cənub Qaz Dəhlizi vasitəsilə təmin edilir. Həmin ölkələrin sayı artır. Avropa İttifaqı bazarına Azərbaycanın təbii qaz ixracı artır. Həcmlər artır və onun coğrafiyası genişlənir. And by the end of this year we expect more countries members of EU to start to receive natural gas from Azerbaijan. Bu ilin sonuna dək biz Avropa İttifaqına üzv olan daha çox sayda ölkələrin Azərbaycandan təbii qaz alacağını gözləyirik.
Həmçinin əvvəlki təmaslarımızda müzakirə olan mövzulardan biri Albaniyanın qazlaşdırılması layihəsi idi və sınaq layihəsi seçilmişdi. Bugün bizə nümayəndə heyətlərinin üzvləri tərəfindən məlumat verildiyi kimi işlər cədvələ uyğun gedir və ilin sonuna dək bizdə artıq bu layihənin texniki iqtisadi əsaslandırılması olacaq. Bundan sonra isə ümid edirəm ki, biz dərhal investisiyalara başlayacağıq. Bu, qaz paylayıcı şəbəkəsini qurmaq üçün Albaniyaya yatırılacaq xalis Azərbaycan investisiyası olacaq. Həmçinin biz infrastrukturumuzu Albaniyadan qonşu ölkələrə necə genişləndirəcəyimizi də müzakirə etdik. Albaniya və Azərbaycan enerji sektorunda əməkdaşlıqla bir-birinə sıx bağlıdır deyən Albaniya prezidenti Bayram Begay qeyd edib ki, TAP artıq birləşmiş uğur hekayəsidir. Albaniyanın TAP-dan faydaları həm iqtisadi baxımından, həm də regional enerji çıxışı və qovşağı kimi strateji əhəmiyyətinin güclənməsi baxımından çox olub. Adriatik ionik qaz kəməri Albaniyanın regionda qaz paylayıcı kimi roluna daha çox töhfə verəcək. Albaniyanın qaz tranziti ölkəsi olması artıq reallıqdır. Albaniya Azərbaycanın regional enerji layihələrinin inkişafına artmaqda olan diqqətini alqışlayır və bu, Qərbi Balkan ölkələrini daha da yaxınlaşdıracaq. Eyni zamanda bu, onların enerji təhlükəsizliyini gücləndirəcək. Albaniya prezidenti həmçinin vurğulayıb ki, ölkəsi Cənubi Qafqazda etibarlı tərəfdaşlar və beynəlxalq təşkilatların vasitəçiliyi ilə uzunmüddətli sülhün bərqərar olmasını dəstəkləyib və dəstəkləyəcək. Albania has always supported the territorial integrity of Azerbaijan. Albaniya hər zaman Azərbaycanın ərazi bütövlüyünü və BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icrasını dəstəkləyib. Mən Prezident Əliyevə əminliyimi ifadə etdim ki, əməkdaşlığın hazırki çox yaxşı tempi gələcəkdə də saxlanılacaq. Albaniyada tezliklə Azərbaycan Mədəniyyət Həftəsi təşkil ediləcək. Əminəm ki, bu ay Albaniya şəhərlərinin dünyanın hər yerindən gələn turistlərlə dolu olan bir vaxtında Azərbaycan Mədəniyyət Həftəsi bayram apavasında keçəcək. Bu isə mədəniyyətin xalqları və ölkələri nə dərəcədə yaxınlaşdırdığının təzahürü olacaq. Turizmə gəldikdə ölkələrimiz bu sahəni prioritet və iqtisadiyyatın çox vacib sektoru hesab edir. Bu səbəbdən əməkdaşlığın inkişafı və Azərbaycanın turizmə sərmayə qoyması arzu olunandı. Viza rejiminin ləğvi xalqlarımızın yaxınlaşdırılmasının daha bir yoludur. Qeyd etdiyim kimi, Prezident Əliyev vədlərini reallığa çevirən şəxsdir və o, bugün mənə söylədi ki, bu tezliklə həll ediləcək. Təşəkkür edirəm, cənab Prezident. Sonra Prezident İlham Əliyevin və 1-ci xanım Mehriban Əliyevanın adından Albaniya Prezidenti Bayram Begayın və 1-ci xanım Armanda Begayın şərəfinə rəsmi lanç verilib. Birinci xanım Mehriban Əliyevanın Albaniyanın 1-ci xanımı Armanda Begayla görüşü olub. Laçın-Xankəndi yolunun başlanğıcında Laçın sərhəd buraxılış məntəqəsində erməni əsirli şəxslərin sərbəst keçidi təmin edilib. Qarabağın erməni əhalisi sərbəst və təhlükəsiz şəkildə Beynəlxalq Qızıl Xaç Komitəsinin müşayiəti ilə sərhəd buraxılış məntəqəsindən keçib. Bu, bir daha mülki ermənilərin sərhəd buraxılış məntəqəsindən keçidində heç bir maneənin hər hansı çətinliyin olmamasının göstəricisidir. Azərbaycan Beynəlxalq Ədalət Məhkəməsinin Ermənistanın vəsatətini haqlı olaraq rədd etməsini alqışlayır. Xarici İşlər Nazirliyinin Beynəlxalq Ədalət Məhkəməsinin Ermənistanın tələbinin rədd edilməsinə dair qərarı ilə bağlı məlumatda qeyd olunur ki, məhkəmənin Azərbaycanın öz sərhədlərinə nəzarət etmək hüququnu bir daha təsdiq edən və sərhəd nəzarət buraxılış məntəqəsinin aradan qaldırılması ilə bağlı Ermənistanın tələbinin əsassız olduğunu sübut edən qərarını alqışlayırıq. Azərbaycanın Laçın yolunun girişində sərhəd nəzarət buraxılış məntəqəsi təsis etmək qərarı onun sərhədlərinin mühafizəsi üzrə suveren hüququdur. Bu qərar Azərbaycanın təhlükəsizliyini və sülh perspektivlərini təhdid edən Azərbaycanın suveren ərazisinə qeyri-qanuni olaraq silah, hərbi texnika və hərbiçilərin axınının dayandırılması zərurətindən irəli gəlib. Qeyd olunur ki, Ermənistan tərəfinin son qərarı yalnız şərh etməsi çıxılmaz vəziyyətdən fikri yayındırmaq cəhdindən başqa bir şey deyil. Həmçinin
Həmçinin bildirilir ki, sərhəd nəzarət buraxılış məntəqəsi yaradılandan etibarən erməni əsirli yerli sakinlər sərhəd buraxılış məntəqəsindən ayrı seçkilik olmadan keçməkdədir. Bəli, BMT Laçın sərhəd keçid məntəqəsinin dırnaqarası qanunsuzluğundan və Azərbaycan hərbiçilərinin Laçın yolunda yerləşməsindən şikayət edən Ermənistana bu dəfə də öz yerini göstərib. BMT-nin Beynəlxalq Ədalət Məhkəməsi bu barədə qərar qəbul etdiyi qərarda Laçın yolu ilə bağlı Ermənistanın əsasız vəsatətini bir mənalı şəkildə rədd edib. Siyasi şərhçilər BMT-nin bugünkü qərarını Ermənistanın Azərbaycan torpaqlarını işğal etməsi və erməni hərbiçilərinin həmin əraziləri gerçəksiz boşaltmalarına dair çıxardığı məşhur 4 qətnaməsi qədər siyasi əhəmiyyətli və ədalətli olduğunu hesab edir. Birləşmiş Millətlər Təşkilatı bu dəfə də Ermənistana, onun Azərbaycana qarşı beynəlxalq müstəvidə qaldırdığı əsasız iddialarına yox dedi. Dünyanın ən ali təsisatının Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın Laçın sərhəd keçid məntəqəsinin güya ki qanunsuzluğuna və Azərbaycan Respublikasının hərbiçilərinin Laçın yolundan çıxarılmasına dair tələbi ilə bağlı vəsadətini bir mənalı şəkildə rədd edən qərar qəbul etdiyini açıqladı. Bu söz növbəsində Azərbaycanın haqlı mövqeyinin bir daha dəstəkləndiyinin, Ermənistanın isə hələ də beynəlxalq hüquqdan kənar siyasi subyektivizmlə məşğul olmasının BMT səviyyəsindən növbəti təsdiqi idi. Siyasi təhlilçilər də BMT-nin Ermənistana bu dəfə də öz yerini göstərən qərarının hələ erməni işğalının ilk illərində Azərbaycanın haqq işi ilə bağlı çıxardığı 4 qətnamə qədər siyasi əhəmiyyətli və ədalətli olduğunu hesab edirlər. Artıq ümid etdikləri Beynəlxalq Ədalət Məhkəməsi də onların qaldırdığı məsələləri rədd edir, vəsatət təmin olunmur. Bu, Azərbaycan diplomatiyasının uğuru, vətən müharibəsindən sonra siyasi hüquqi prosesləri də Azərbaycanın diktə etməsi və Bakının yürütdüyü uğurlu xarici siyasət strategiyasıdır. Artıq biz beynəlxalq mövqeylərimizin və imicimizin nə qədər yüksəldiyini praktiki müstəvidə də müşahidə edirik. Hərbi, siyasi və təhlükəsizlik sahəsində Azərbaycan ərazi bütövlüyü və suverenlik kontekstində çıxış edir. Azərbaycan ərazi bütövlüyünə qarşı müxtəlif planlar, niyyətlər, layihələr də iflasa uğrayır. BMT-nin Beynəlxalq Ədalət Məhkəməsi bu qərarı ilə Azərbaycanın öz sərhədlərinə nəzarət etmək hüququnu bir daha təsdiqləyir. Ermənistanın isə sərhəd nəzarət buraxılış məntəqəsinin aradan qaldırılması ilə bağlı tələbinin əsassız olduğunu açıqca ifadə edir. Bu isə indiki həssas dönəmdə Azərbaycan üçün əlavə kart blanş deməkdir. Necə ki ölkəmiz 44 günlük vətən müharibəsində BMT-nin 4 icrasız qalan qətnamələrini həyata keçirdi, indi də BMT-nin sərhəd nəzarət buraxılış məntəqəsi ilə bağlı son qərarını da Azərbaycan güc tətbiq etməkdən tutmuş, istənilən vasitələrlə icrasına nail olmaq üçün tam səlahiyyət sahibidir. Söhbət BMT-nin Ədalət Məhkəməsinin timsalında beynəlxalq hüququn ölkəmizə verdiyi səlahiyyətlərdən gedir. Vüqar Bektaş, ATV Xəbər. Zəngilanda dövlət sərhədini pozan erməni diversantlara hökm oxunub, Sumqayıt Ağır Cinayətlər Məhkəməsində dövlət sərhədini pozmaqda təqsirləndirilən erməni hərbi qulluqçuları Arutyun Avagimyan Yurkoviç və Kazaryan Karin Aşıtoviçin cinayət məhkəməsi üzrə növbəti məhkəmə iclası keçirilib, hakim Fahmin Hümbətovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin vəkilləri müdafiə çıxışları edib və erməni hərbiçilər son olaraq dindirilib. Dinlənilib, məhkəmənin hökmü ilə onların hər biri 11 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Azərbaycanda fəaliyyət göstərən bir qrup vətəndaş cəmiyyəti təşkilatları Ermənistanın başnaziri Nikol Paşinyana açıq məktub ünvanlayıb. Məktubda Ermənistanın dağ mədən sənayesində aparılan işlərin ətraf mühitə yol açdığı ciddi ekoloji böhrandan narahatlıq ifadə olunur və beynəlxalq ekoloji norma və standartların kobud şəkildə pozulduğu diqqətə çatdırılır. Məktubda qeyd olunur ki, mədən əməliyyatları nəticəsində ekosistemin korlanması təkcə Ermənistanın ətraf mühiti üçün deyil, həm də qonşu ölkələrə böyük təhlükədir. Ekoloji zərərin transsərhəd xarakteri regionda və ondan kənarda yaşayan icmaların sağlamlığını risk atır. Ekofəallar beynəlxalq ekoloji norma və standartları region əhalisinin hüquqlarını pozmaqla aparılan dağ mədən sənayesi işlərinin dayandırılmasını tələb edir. Ekoloji sistemə böyük fəsad verə biləcək, ekoloji sistemdə geriyə dönməyəcək, problemlər yarada biləcək, bütün bəşəriyyətin məhvinə gətirib çıxara biləcək, bütün bəşəriyyətin sağlamlığını təhlükə altına qoya biləcək bu təhlükəli sənaye sahəsindən uzaq olmağı
uzaq olmağa tələb edirik. Azərbaycan torpaqlarında bu cür zərərli istehsal sahələrinin dayandırılmasını tələb edirik və o zaman ona görə də Ermənistan baş hakim nazirinə, Ermənistan hökumətinə biz açıq məktublar bu arada imzalayıb sənəd göndərmişik. Məktubda həmçinin ekosistemi ciddi şəkildə çorlayan müəssisələrin adları da çəkilir. Bunlar Qacarandakı Zəngəzur mis molibden, Qafan dağ mədən, eləcə də Əkərək mis molibden kombinatları və Göyçə vilayətindəki Daşdəm qızıl mədəni ildə təxminən 10 min unsiya qızıl hasil edir. Mədən yerli su təchizatını aramsız şəkildə çirkləndirir. Bundan başqa, araz dəyəndə ekoloji normaların beynəlxalq konvensiyaların tələblərinə zid inşa olunan yeni metallurgiya zavodunun tikintisi də dayandırılmalıdır. Amuldağ qızıl yatağının istismarı nəticəsində formalaşan ağır metal tərkibli mədən tullantıları da Bərgüşat çayına axıdılaraq Həkəri vasitəsilə Araz çayını çirkləndirir. Burada təkcə Azərbaycan qeytələri yox. Araşdırma aparmaqsa görər ki, açıq görsənir ki, Ermənistan qeytələri özləri də bundan çox narahatdırlar. Onlar da tələb edirlər zərərli istehsala sahələrinin pozulmasına, dayandırılmasına. Ermənistan işğal dövründə zlat qızıl mədənlərində yad ölkənin, Ermənistan üçün yad olmuş ki, qonşu ölkənin torpaqlarının zəbt olunması hesabına burada qurduğu filiz emalı, dağ mədən istehsalı, filiz emalı zavodlarının, kombinatlarının işlənməsi nəticəsində külli miqdarda təbiətə ziyan vurmuşlar. Bu barədə də Avropa İnsan Hüquqları Məhkəməsinin Ermənistana ünvanladığı təzminat qüvvədədir hal-hazırda. Bu artıq 69.400 avro məbləğində təzminat ödəməlidirlər. Məktubun davamında yazılır ki, sadalanan 12 fakt hələ törədilmiş ekoloji fəlakətlərin görünən hissəsidir. İctimaiyyətdən gizlədilən faktlar daha çoxdur. Təsadüfi deyil ki, bir müddət öncə Ermənistanda fəaliyyət göstərən 60-dan çox vətəndaş cəmiyyəti təşkilatı sizə müraciət ünvanlayaraq xəbərdarlıq ediblər ki, Amuldağ mədəninin işi ətraf mühitə böyük ziyan vuracaq və buna görə də Ermənistan hakimiyyəti onun fəaliyyətini bərpa etmək qərarını ləğv etməli, prokurorluq isə mədənin ətraf mühitə təsiri ilə bağlı ekspertizanın nəticələrini yoxlamalıdır. Bu faktlar bir daha onu göstərir ki, Ermənistanın dağ mədən sənayesi Cənubi Qafqaz regionunu ciddi ekoloji fəlakətlə üz-üzə qoyub. Ermənistanın baş nazirindən dağ mədən sənayesi obyektlərinin qapılarını ekoloji və səhiyyə sahəsində ixtisaslaşmış ekspertlər, Azərbaycanın bu sahədə ixtisaslaşmış vətəndaş cəmiyyətləri təşkilatları üçün açması, müəssisələrə baxış keçirilməsinə qiymətləndirmə və monitorinq aparılmasına şərait yaradılması tələb olunur. Əhməd Məmmədov, ATV Xəbər. Azərbaycanın sədrliyi ilə keçirilən Qoşulmama Hərəkatının Koordinasiya Bürosunun Nazirlər İclası uğurla yekunlaşıb. Xarici İşlər Nazirliyindən bildirilib ki, Nazirlər İclasında ümumilikdə 93 ölkə, 11 beynəlxalq təşkilat iştirak edib, tədbir zamanı hərəkatın gündəliyində duran və əhatə dairəsinə aid bir çox məsələlərin əks olunduğu sənədləri yekdilliyi ilə qəbul olunub. Nazirlər görüşü çərçivəsində Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunan tədbir və kolonializmin tamamilə aradan qaldırılmasına doğru mövzusunda konferans xüsusi marağa səbəb olub. İclasda ümumili lider Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı anım bəyannaməsi, yekun sənəd, Bakı bəyannaməsi, ev sahibi olan ölkəyə təşəkkür, eləcə də 2024-cü ildə Parisdə keçiriləcək Olimpiya oyunlarına dair xüsusi bəyannamə kimi mühüm sənədlər qəbul olunub. Azərbaycan Qoşulmama Hərəkatına sədrliyi 2024-cü ilin yanvar ayında Uqandaya təhvil verəcək. Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Nazirlər Görüşü dünyanın çox həssas bir dövründə keçirildi. Tədbirdə iştirak edən Ərəb-Məğribi İttifaqının baş katibi Tayyip Bakuş belə deyib, ümumilikdə tədbirin əhəmiyyəti son dərəcə yüksək qiymətləndirilir. Bu cür tədbirlər ölkələr arasındakı əməkdaşlığı, inteqrasiyanı daha da artıracaq. Onları dünyanın üzləşdiyi çağırışlara cavab verməyə hazırlayacaq. Prezident İlham Əliyevin nazirlər görüşündəki çıxışı çox konstruktiv idi. Azərbaycan Prezidenti ölkələri müstəmləkə siyasətindən və onun acı nəticələrindən bəhs etdi. O, həmin ölkələri etdikləri səhv hərəkətləri etiraf etməyə çağırdı. Bu, olduqca təqdirə layiqdir. Son günlər Fransa prezidenti Emmanuel Macronun başı yaman qarışıqdır. O, etirazları qarşısına almaq üçün yeni ideyalar üzərində baş sındırır. Hər gün radikal təklifləri ilə bir daha böyük nifrət qazanan Yelisey sarayının rəhbəri bu dəfə etirazlarda iştirak edən yoxsul ailələri onlara ayrılan maliyyə yardımını kəsəcəyi ilə hədələyib. Bu fakt bir daha göstərir ki, Fransa prezidentinin əməllərində demokratik yanaşmadan əsər əlamət yoxdur.
Fransa Prezidenti Emmanuel Macron indi də yoxsul ailələri hədəf alıb. Hökumətin uğursuz iqtisadi siyasəti üzündən yoxsul duruma düşən fransızlar etiraz aksiyalarına çıxmamalıdır. Əks halda ölkənin ailə fondu həmin ailələrə maliyyə yardımını dayandıracaq. Macronun maliyyə sanksiyaları tətbiq etmək istəyi ölkədə müzakirə olmağa davam edir. Sol partiyalar və müxtəlif qeyri-hökumət təşkilatları bu fikrə qarşı çıxır. Macron etiraf edir ki, bu addımlar hökumətə qarşı yönəlmiş etirazları yatırmaq məqsədi güdür. Fransa prezidentinin fikrincə, ölkədə hakimiyyətə hörmət məsələsində problemlər var. Cəmiyyətimizdə ailədən başlayan nüfuz problemi var deyən Yelisey sarayının rəhbəri yaxın günlərdə uzun müddətə hesablanan vacib qərarlar qəbul ediləcəyini bildirib. Yer gəlmişən, artıq Fransa polisinə vətəndaşları onların öz smartfon və kompüter vasitəsilə izləməsinə icazə verilib. Polis vətəndaşların telefonlarında məsafədən kamera mikrofonu aktivləşdirəcək və onların geolokasiyasını müəyyən edəcək. Parlament cihazlara məsafədən daxil olmaq və sahibləri hiss etmədən onların harada olduğunu, nədən danışdıqlarını öyrənməyə və saxlanılan foto və videolarla tanış olmağa imkan verəcək yeniliyi təsdiqləyib. Bundan başqa, hökumət öz mülahizəsinə uyğun olaraq internet xidmətlərinin və sosial şəbəkələrin fəaliyyətini dayandıra biləcək. Təşəbbüslərin müəllifləri bu cür məhdudiyyətlərin maksimum müddətinin olub-olmayacağı və onların tətbiqi üçün məhkəmə qərarına ehtiyac olub-olmayacağı barədə məlumat vermirlər. Fransa hakimiyyətində bildirirlər ki, aksiyacılar etirazlar zamanı 1 milyard avrodan çox ziyan vurub. 12.000-dən çox avtomobil yandırılıb, 500-dən çox meriyanın, polis bölməsinin və digər hakimiyyət orqanlarının binasına ziyan dəyib, 4.000-dən çox aksiyacı saxlanılıb. Onlardan 448-i həbs olunub. Fransa ictimaiyyətində isə hesab edirlər ki, Prezident Emmanuel Macron etirazları yatırmaq üçün iqtisadi aspektlərə diqqət yetirməkdənsə, irqi dözümsüzlük mövzusunu qabartsın və ölkədə polis islahatlarının aparılması zərurətini nəzərə alsın. Bəxtiyar Fətullayev, ATV Xəbər. Ukrayna Prezidenti Volodimir Zelenski müharibənin Ukraynalılar üçün hansı şərtlərlə yekunlaşmasının məqbul olduğunu açıqlayıb. Praqada Çexiyanın başnaziri Peter Fiala ilə görüşündən sonra keçirilən mətbuat konferansında Zelenski bildirib ki, qələbə yalnız müəyyən insanlara deyil, hamıya uyğun olmalıdır. Qələbə və müharibənin sonu nə deməkdir? Bu, itkilərdən asılıdır. Evlərini də, yaxınlarını da itirənlər var deyə Zelenski qeyd edib. Çexiyanın başnaziri isə bildirib ki, müharibənin nə vaxt bitəcəyini heç kim bilmir. Lakin aydın məsələdir ki, o Ukraynalıların müstəqilliyinə və ərazilərinə zəmanət alması ilə başa çatmalıdır. Bu təkcə Ukrayna üçün deyil, həm də bütün Avropanın təhlükəsiz gələcəyi üçün vacibdir deyə fəala vurğulayıb. Xaçmazın Meşəli kəndində yerləşən ailəvi istirahət mərkəzlərinin birində dəhşətli hadisə yaşanıb. Əkiz qardaşların mülk üstündə düşən mübahisəsi faciə ilə bitib. Baba mülkünü bölə bilməyən qardaşlardan biri digərini öldürüb, sonra isə öz həyatına son qoyub. Paytaxt sakini 31 yaşlı Orxan İskəndərov babasına məxsus mülkün ona aid olduğunu bildirib. Onun əkiz qardaşı Kamran İskəndərovla aralarında əlbəyaxə dava düşüb. Bu zaman qardaşlardan biri digərinin başını kəsib. Sonra isə özünə xəsarət yetirib, nəticədə hər ikisi həyatını itirib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub, rayon prokurorluğunda cinayət işi açılıb, istintaq davam edir. Zaqatalanın Bəhmədli kəndinə qonaq gedən 11 yaşlı qız dünyasını dəyişib, əslən İmişli rayonundan olan Dəniz Nuri. Ailəsi ilə birlikdə paytaxtda yaşayıb, onlar Zaqatalaya getməzdən öncə Tovuz və Şəki rayonlarında olub. Bugün səhər saatlarında Zaqatalada uşağın səhhətində narahatlıq yaranıb. Dəniz Nuri zəhərlənmə əlamətləri ilə xəstəxanaya çatdırılıb, həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Vətəndaş Zaqatala rayon mərkəzi xəstəxanasına ağır aqonal vəziyyətdə daxil olmuşdur və bütün iki tibbi yardımlara baxmayaraq 11-20 radələrində xəstə ölüm faktı qeyd olundu. Ağdam Ağcabədi yolunun Bərdənin Hindarx qəsəbəsi ərazisindən keçən hissəsində ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Sürücü 22 yaşlı Şamil Qasımov idarə etməni itirib, maşın yolun kənarında dayanan 2 avtomobilə və piyada 68 yaşlı Mahir Məmmədova çırpılıb. Piyada aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Qəzanın baş vermə səbəbləri araşdırılır.
Bərdədə ölümlə nəticələnən daha bir yol nəqliyyat hadisəsi baş verib. Əlil arabası ilə yolu keçmək istəyən 72 yaşlı Hüseyn Əsgərovu maşın vurub. Əlil arabasında olan şəxs aldığı xəsarətlərdən yerindəcə dünyasını dəyişib. 36 yaşlı sürücü Sadiq Sadıqov isə hadisə yerindən qaçıb sürücünü polis sonradan saxlayıb faktla bağlı araşdırma aparılır. Narkotikin təsiri altında avtomobil idarə edən sürücü məsuliyyətə cəlb olunub. Beyləqan rayon sakini Ələsgər Sultanov VAZ 106 markalı avtomobillə yol hərəkəti qaydasını pozduğuna görə saxlanılıb. Araşdırmalar zamanı onun avtomobili sürücülük hüququ olmadan həmçinin narkotikin təsiri altında idarə etdiyi müəyyən olunub. Məhkəmənin qərarına əsasən Ələsgər Sultanov 15 gün müddətinə inzibati qaydada həbs edilib. Lənkəranda bugün açılışı olacaq oteldə güclü yanğın baş verib. Hadisə zamanı Babək Heydərliyə məxsus 2 mərtəbəli ümumi sahəsi 650 kvadrat metr olan otel binasının mansar hissəsi tamamilə yanıb. Yanğın söndürənlərin alovun genişlənməsinin qarşısını alıblar. Otelin birinci mərtəbəsi, həyətdə olan kateciler və yardımcı tikillər yanğından mühafizə olunub. Hadisənin hansı səbəbdən baş verdiyi araşdırılır. İşğaldan azad edilən ərazilərdə yenidən qurma və bərpa işləri ilə əlaqədar tələb olunan xammal həmin ərazilərdə yerləşən faydalı qazıntı ehtiyatları hesabına təmin edilir. Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin İdarə Heyətinin sədri Samir İdayətov ekologiyanın mühafizəsi ilə bağlı keçirilən mətbuat konfransında bu barədə məlumat verib. Mətbuat konfransında qanunsuz ağac kəsmə faktları ilə bağlı geniş müzakirələr aparılıb. Ağdam rayonu ərazisində yerləşən Şahbulaq əhəngdaşı yatağı istifadəyə verilib. Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin İdarə Heyətinin sədri Samir İdayətov bildirdi ki, işğaldan azad olunan ərazilərdə yol infrastrukturunun qurulması, hava limanlarının tikintisi və sosial layihələrin icrası məqsədi ilə 11 qeyri-filiz faydalı qazıntı yatağı daxilində tələb olunan xammaldan istifadəyə razılıq verilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə isə bölgələrdə təsərrüfat işləri ilə məşğul olan bəzi fermerlərə verilən subsidiyaların dayandırılması ilə bağlı aidiyyəti qurumlara müraciət edildiyini dedi. Səbəb biçindən sonra istifadələrində olan torpaq sahələrinin yandırılmasıdır. Hikmət Əlizadə qanunsuz ağac kəsimi ilə bağlı mübarizə tədbirlərinin sərtləşdiriləcəyini də dedi. Çox təəssüf ki, bugün bizim fəaliyyətimizdə və hüquq mühafizə orqanlarının fəaliyyətində uçotun aparılmaması çox böyük bizə problemlər yaradır. Hər bir ağac qiymətlidir, hər bir ağaca qarşı törədilmiş pozuntuya çox diqqətlə yanaşılır və ona görə də yəni o mövcud əmsalların, tətbiq edilən əmsalların bir az da qaldırılması Bakı, Sumqayıt, Gəncə, böyük şəhərlərdə bunun tətbiqi üzərində iş gedir və o qərar layihəsi hazırlanır. Baş prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsinin rəisi Elnur Musayev qeyd etdi ki, tikinti şirkətlərinin qanunsuz ağaç kəsmə faktları ilə bağlı sərt tədbirlər davam etdirilir. Kəsilən ağaçlara görə təbiətə dəymiş ziyan ödənilir. İstintaqdan əvvəl yanan materiallara baxılması mərhələsində 2022-ci ilin birinci yarım illiyində 300 min manat ziyan ödətdirilibdir. Əsasən yəni bu ağaç kəsməyə görə bu ilin yarım illiyində isə 200 mindən bir qədər çox. Yəni sırf ağaç kəsməklə bağlı ödəmələrin həyata keçirməsi barədə məlumat verirəm sizə. Bu il qanunsuz ağaç kəsməklə bağlı 65 cinayət işi başlanılıb. 11-i üzrə araşdırma davam edir. Digərləri üzrə isə müvafiq qərarlar qəbul edilib. Əkbər Əlizadə, Rüstəm Abdullayev, Turanə Tağızadə, ATV Xəbər. Ölkəmizdə bir mənzilin bir neçə nəfərə satılması problemi sona qədər həllini tapmayıb. Qeyri-rəsmi məlumatlara görə bir mənzilin bir neçə nəfərə satılması cinayətinin qurbanı olan şəxslərin sayı 5250 nəfərdir. Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Oruc, tikinti sektoru subyektləri arasında vahid müqavilə formasının tətbiq zərurəti, təmizlənmə münasibətlərin sektorda yaratdığı problemlər və onların həlli yolları mövzusunda keçirilən konfransda bu barədə məlumat verib. Mənzil almaq istəyən vətəndaş aldanmaqdan sığortalanmalı, daşınmaz əmlakın yalnız ona satıldığının hüquqi təminatı olmalıdır. Bu barədə danışan Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Oruc dedi ki, dövlət hökumət qurumları vahid informasiya bazasının yaradılması, daşınmaz əmlakın təminat qeydiyyatının aparılması mexanizmlərinin təkmilləşdirilməsi üçün təkliflərin toplanılması işini həyata keçirməlidir.
Bu sahədə kriminallaşmaya meyil edən qurumlar və qanunsuz hərəkətlər də az deyil. Son 10 il ərzində, bu rəqəmə diqqət edin, 20-dən artıq tikinti şirkətinin rəhbəri cinayət məsuliyyətinə cəlb olunub. Qeyri-rəsmi məlumatlara görə bir mənzilin bir neçə şəxsə satılması cinayətinin qurbanı olan insanlarımızın sayı 5250 nəfərdir. Avropa Məhkəməsində gedən müraciətlərin də 80-90%-a qədəri bu sfera ilə bağlıdır. Tikinti sektorunun önəmli sahə olmasına diqqət çəkən Kobiyanın sədr müavini Natiq Həsənov dedi ki, bu sahə ölkədə üçüncü ən çox məşğulluq yaradan sahə kimi xarakterizə olunur. 15 minə yaxın qol subyekti, yəni kiçik orta biznes subyekti tikinti sektorunda fəaliyyət göstərmişdi, amma son ildə yeni yaranmış qol subyeklərinin sayı isə təxminən 7500-ü üstələmişdir. Mikro-kiçik biraz həssas kateqoriyadan olan subyektlər hesab olunur. Amma biz nəzər salsaq tikinti sektoruna, yəni son ölçü meyarı olaraq son 5 ili götürmüş olsaq, dayanıqlıq nöqteyi nəzərindən tikinti sektorunda fəaliyyət göstərən KOP subyektləri daha çox ikinci ən yüksək dayanıqlıq nümayiş elətdirən sahə hesab olunur. Konfransda da qeyd edildi ki, vahid müqavilə forması tətbiq ediləcəyi halda bu müqavilələrin notarial qaydada təsdiq edilməsi imkanı mövcud olacaq. Bu isə bir sahənin bir neçə şəxsə satılması kimi illərdir mövcud olan problemi aradan qaldıracaq. Vahid müqavilə formasının tətbiqi nəticəsində alıcı qismində çıxış edən şəxslər tərəfindən aldadıldıqları barədə dövlət qurumlarına edilən şikayətlərin sayı kəskin azalacaq. Vahid müqavilə formasının tətbiqi nəticəsində gələcəkdə həmin sahələrə dair mülkiyyət hüququnu təsdiq edən çıxarışların alınması prosesi sadələşdirilmiş olacaq. Turanə Tağızadə, İbrahim Orucov, ATV Xəbər. Masallının Şərəfə kəndində reyd zamanı iki ət mağazasının qarşısında kəsim qurğuları sökülərək akt tərtib olunub. Qida Təhlükəsizliyi Agentliyindən bildirilib ki, belə halların qarşısını almaq üçün heyvan kəsimi laboratoriya və onlayn nəzarət kameraları ilə təchiz olunan kəsim məntəqələrində aparılmalı. Vətəndaşlar isə ət alarkən heyvanın sağlamlığını təsdiq edən sənədləri tələb etməlidir. Rayonda olan digər ət satışı mağazaları monitorinqlərdən xəbər tutub obyekti bağladıqları üçün baxış keçirmək mümkün olmur. Bəzən qəssablar cərimədən yayınmaq üçün bir dəfə öz qanunsuz kəsim yerində kəsəndə bir dəfə də gətirib kəsimxanada kəsirlər, amma talı saxlayırlar. Biz bunun qarşısını almaq üçün həmin talları da söktük. Təkrarlanarsa qanunsuz heyvan kəsimi inzibati xətalar məcəlləsinin 289.0.1 və 289.0.2-ci maddələri ilə 500 manatdan 600 manata qədər cərimə nəzərdə tutulur vəzifəli şəxslər üçün. Bir neçə dəfə biz yəni cərimə tətbiq edirik, daha sonra biz həmin əti müsadirə edib zərərsizləşdiririk. Gəncədə Midanın yaşayış kompleksindən şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə mənzillər təqdim olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təşkil olunan tədbirdə bildirilib ki, bu kateqoriyadan olan insanların mənzillə təminatı proqramına bu il 100 illiyini qeyd etdiyimiz ümumili lider Heydər Əliyevin təşəbbüsü və tapşırığı ilə ötən əsrin 90-cı illərində başlanılıb və bu proqram ildən ilə daha da genişlənir. Belə ki, Gəncədə daxil olmaqla bu gün 15 şəhər və rayonda 140 mənzil və fərdi ev təqdim edilib. Beləliklə, post-müharibə dövründə 5000, bu il 500, ümumilikdə ötən dövrdə 13800 mənzil və fərdi ev şəhid ailələri və müharibə əlillərinə təqdim olunub. Eyni zamanda ölkə prezidentinin sərəncamı ilə 2021-ci ilin əvvəlindən 2-ci Qarabağ müharibəsi şəhidləri ailələrinin və müharibə əlillərinin də mənzillə təminatı həyata keçirilir. Atamla, anamla bir yerdə yaşayırdım. Mənzilim yox idi. Bir evladım var. Vətən müharibəsi iştirakçıyam, təbii qaziyam. İki otaqlı ev almışıq, bəli, tanış olmuşuq mənzillə. Çox gözəl mənzillərdir. Sağ olsunlar. Şərait də çox gözəldir. Dövlətimiz də çox sağ olsun ki, bizə böyük bir diqqət göstərir. Gəncə şəhərində mənzil inşaatı Dövlət Agentliyi tərəfindən inşa edilmiş yeni yaşayış kompleksində 64 mənzil şəhid əllərinə və müharibə əllərinə təqdim edilir. Cari ildə Cənab Prezidentin tapşırığına əsasən ən azı 1500 mənzil və fərdi ev qeyd etdiyim kateqoriyada olan vətəndaşlarımızın istifadəsinə veriləcəkdir. Digər vacib istiqamət də müharibə əllərinin avtomobil təminatı proqramıdır. Bu proqramda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən uğurla icra edilir.
Şuşa şəhərinin içməli su təchizatı sistemlərinin yenidən qurulması işləri intensiv qaydada davam etdirilir. Şəhəri dayanıqlı içməli su ilə təmin etmək məqsədilə yeni su anbarının inşası yekunlaşmaq üzrədir. Dövlət Su Ehtiyatları Agentliyi tərəfindən icra olunan su təchizatı, kanalizasiya və yağış suları sisteminin yenidən qurulması layihəsindən perspektiv inkişaf nəzərə alınmaqla 25 min nəfər faydalanacaq. Layihəyə əsasən şəhərin içməli su tələbatı mövcud kiçik girs zarısılı mənbələrindən, həmçinin 2022-ci ildə istismara verilən zarısılı çay su anbarı hesabına ödəniləcək və hazırda birinci anbarın tikintisi üzrə əsas işləri yekunlaşıb, həmçinin anbarın giriş-çıxış xətləri quraşdırılıb və yardımcı binaların inşası davam etdirilir. Layihə çərçivəsində tutumu 1000 kub olan 2 ədəd su anbarının, 1 ədəd idarəetmə otağının və 1 ədəd gözətçi binasının tikintisi planlaşdırılır. Hazırda tikinti quraşdırma işlərinin ümumilikdə 60% tam olaraq icra olunmuşdur. Hal-hazırda idarəetmə otağında borulama işləri, su anbarlarında daxili və xarici izolyasiya işləri davam etdirilir. Ümumilikdə işlərin ilin sonuna qədər yekunlaşdırılması planlaşdırılır. Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibətilə Mədəniyyət Nazirliyi, Elm və Təhsil Nazirliyi Heydər Əliyev Mərkəzinin birgə təşkil etdiyi Uşaq İncəsənət Festivalının ikinci mərhələsi davam edir. Bugün Göygöl Milli Parkının ərazisində festival çərçivəsində tanınmış incəsənət xadimlərinin iştirakı ilə yay düşərgəsi təşkil olunub. Festival çərçivəsində ilk mərhələni uğurla başa vurmuş qərb rayonlarından olan bir qrup iştirakçı üçün Göygöl Milli Park ərazisində yay düşərgəsi təşkil olunub. Düşərgədə əsas məqsəd uşaqların asudə vaxtlarının səmərəli təşkilinə, festival iştirakçıları arasında şəbəkələşmənin təmin edilməsinə, eləcə də onların yay tətillərini daha maraqlı və əyləncəli keçirilməsinə şərait yaratmaqdır. Bu gəzintini təşkil edənlərə çox minnətdaram. Yaxşı ki varlar. Onlar olmasa biz uşaqları önə çəkən olmazdı. Yəni ki biz bura mən özüm bədii qiraət üzrə gəlmişəm, yəni şeir nominasiyası üzrə gəlmişəm. Çox gözəldir. Yəni ki çox razıyam. Mən burada çoxlu dostlarımı tapdım. Mən çox xanəndə qrupumuzdan. Elə bayaq onlarla qəşəng söhbət edirdik. Bura gələndə də qəşəng mahnılar oxuduq. Düşərgə müddətində uşaqlar üçün maraqlı və əyləncəli oyunlar tanınmış incəsənət nümayəndələrinin ustad dərsləri təşkil edilib. Eyni zamanda həmin bölgənin mədəni tarixi yerlərində ekskursiya və intellektual yarışlar keçirilib. Qeyd edək ki, düşərgədə tanınmış incəsənət nümayəndələrindən Tarzan Sabuhi Cəfarov, Aşıq Samir Əliyev və xanəndə Qəzənfər Abbasov, rəssam Yusif Mirzə, qirayətçi Kəmran Yunis və rəqqasə Tamilla Əliyeva iştirak edib. Qeyd edim ki, Uşaq İncəsənət Festivalında Azərbaycanın tanınmış incəsənət xadimləri tərəfindən burada yay düşərgəsində olan uşaqlara müxtəlif nominasiyalar üzrə masterclass keçirilib. Şəhlətə baxlansın güllərin qamı, yaşa ürəyin qarzı müşamı, belə boylaqda gəzən qədər nə dərd əliyər, nə həsrət tapar. Gənc Daş Kəsən İqtisadi Zonasından müsabiqəyə qatılmış, eyni zamanda ikinci mərhələyə yüksəlmiş uşaqlar üçün biz düşərgə təşkil etmişik. Düşərgənin formatı əslində çox sadədir. Sırf uşaqların əylənməsi, öyrənməsi üçün təşkil olunub və düşərgə çərçivəsində onların müraciət etdikləri nominasiyalar üzrə müxtəlif mütəxəssislər tərəfindən masterclasslar keçirilir. Bu müsabiqə çərçivəsində həm bilik və bacarıqlarının artırılmasında iştirak edirik, həm də onların öz vaxtlarını əyləncəli keçirməsinə töhfə veririk. Xatırladaq ki, 3 turdan ibarət 22 nominasiyada 3 yaş qrupu üzrə keçirilən ölkənin ən böyük uşaq incəsənət festivalının ikinci mərhələsi avqust ayının sonuna dək davam edəcək. Festivalın final mərhələsinin də sentyabr ayı ərzində Bakı şəhərində təntənəli formada təşkil edilməsi nəzərdə tutulub. Məndən İqtəcad, Rüfət Bayramov, Sənan Bəhrəmli, Aytəc Babayeva, ATV Xəbər, Göygöl. Və sonda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti qeyri-sabit hava şəraiti ilə bağlı növbəti dəfə xəbərdarlıq edib. Belə ki, Bakıda və Abşeron yarımadasında iyulun 10-u səhərdən 11-i axşama dək şimal-qərb küləyinin 15-20 metr saniyəyə dək, onunda bəzi yerlərdə ara 1-23-25 metr saniyəyə dək güclənəcəyi gözlənilir. İyulun 8-i gün ikinci yarısından 10-u axşama dək bəzi şimal və qərb rayonlarında fasilələrlə yağış yağacağı, şimşək çağacağı gözlənilir. Əsasən Qazax, Gəncə, Daşkəsən, Gedəbəy, Balakən, Şəki bölgələrinin bəzi yerlərində yağıntıların leysan xarakterli intensiv olacağı, dolaşacağı ehtimal olunur. Şərq küləyi 7-si gündüzdən 11-nə dək bəzi yerlərdə ara 1-20-25 metr saniyədə güclənəcək. Çaylarda suluqun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.
Azad Azərbaycanın xəbərlər xidməti bugünlük efirdə öz işini yekunlaşdırdı. Sağ olun, sağlıqla qalın.